Döşəməsi gil, divarı şirəli evlər vardı. Pəncərəsi səmaya baxardı. Çəpərləri qamışdan, doqqazları taxtadan quruluydu. Qapıları qonaqlı qaralı idi. Dörd tərəfi çiçəkli, otuluydu. Qızları göyçəkdi, oğlanları ağ atılıydı. Çörək ətirli idi, sevgi çətirli idi. Tox idi iti pişiyi, tavanından asılardı uşaq beşiyi. Xallı, xalçalıydı, mütəkkəli nalçalıydı. Gecələr hamı lampa başına yığışardı. Nənələr nağıl danışardı, nəvələr noğullaşardı. Göz açıb yumunca dəyişdi hər şey. Söktülər döşəməsi gil, divarı şirəli evləri, qonaqlı evləri, qaralı evləri. Divar söktülər, hasar söktülər. Yerində daş imarətlər ucaldı, bacasından tüstü çıxmayan, pəncərəsindən günəş baxmayan. Nənələr, babalar köç etdi, atalar, analar qocaldı. Sonra cığırları kol, adamları qaramat bastı. Sevgilər bölündü, azaldı, kiçildi. Evlər rəngi ilə, adamlar paltarıyla seçildi. Kişiləri adıyla yox, cibi ilə çağırdılar. Hasarıyla, qapısıyla, bacasıyla, cipi ilə çağırdılar. Sonra nifrət başladı. Sonra paxıllıq, bəddua, göz yaşı. Sonra hamı şeytanı daşladı.